Kutabı ki bişirdin, adam yorgun olur. Gerek kimsə bişirsin, bir də kutabını iyi tutur adamı. Gerek kimsə bişirsin, sonra sən oturub rahat yiyəsən. O da ki, mənə heç vaxt qismət olmur. Həmişə əziyyət çəkirəm, özüm bişirirəm. Sonra yiyəndə də yorğun düşürəm, qalıram yorğun. Rahat yiyə bilmirəm. Amma onu sizə deyim ki, həqiqətən də yer üzməli. Kutablar çox dadlıdır. Bu kutab, bu hissəni özüm üçün qurudmuşam. Yəni, özüm belə sevirəm ki, çox qızarsın, xırt-xırt eləsin. Özüm üçün bunu eləmişəm. Evdəkilər uşaq maşallah yiyib qutarıblar. Amma çox dadlıdır. Ləzzətlidir. Əti də bişib. Bir də bu arada onu da demək istəyirəm ki, baxın, bu təbii şaftalı sokudur. Bunu yayda özüm bağlamışam. Necə ki, gedib marketlərdən alırıq, nə deyirik ona? Nektarin deyirik, nə bilim, şaftalı təbii şirəsi, güya təbiidir. Amma bu həqiqətən də təbii şaftalı şirəsidir. Özüm yayda bağlamışam. Bir daha nahar edən hər kəsə nuş olsun. Bizə də Allah Taala hər kəsin bərəkətli ruzusunu yetirsin. Heç kimə, heç kimə möhtac eləməsin. Allah Taala heç kimin gözünü heç kimin ocağında qoymasın. Ən əsası da hər zaman deyirəm ki, Allahım, məni, ailəmi səndən başqa heç kimə möhtac eyləmə. İlahi, amin.